lüləkaran. Talış dilində lüəkon adlanır. Azərbaycan dilində tərcümədə yamacda olan evlər mənasını verir. Lerik rayonunda dövlət qeydiyyatına alınmış memarlıq abidələrindən biri Lüləkaran məscididir. Məscid kəndin mərkəzində yerləşir. 19-cu əsrin axırlarında tikilib. Qırmızı kərpicdən hörülmüş məscid reliefə görə hündürlüyü 1,4 metr olan səki üzərində yerləşir. Uzunluğu 20 metr, eni isə 10 metrdir. Lerik rayonunun 27 yerli əhəmiyyətli memarlıq abidələri arasında Lüləkaran məscidi yeganə məsciddir. Hal-hazırda məscid kimi fəaliyyətini davam etdirir.